Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tərtər və Qax rayonlarının, həmçinin Yevlax şəhərinin qaz təchizatında müvəqqəti fasilə yaranacaq. Bu barədə Milli Azərbaycan Dövlət Neft Şirkətinin SOCAR Azərqaz İstehsalat Birliyindən məlumat verilib. Bildirilib ki, Tərtər 2 ölçü qovşağından qidalanan orta təzyiqli yeraltı qaz kəmərində Qax ə ölçü qovşağından qidalanan orta təzyiqli daşıyıcı qaz xəttində görüləcək təmir işləri və Yevlax şəhəri ərazisində orta təzyiqli qaz xəttinin əhali kollektoruna birləşdirilməsi ilə əlaqədar avqustun 22-də saat 09:00-dan qaz təchizatı dayandırılacaq.